Mən Ərxanov Kamran, Bakı şəhərində anadan olmuşam. 11 yaşım var. Laçın rayon Alılan kənd tam orta məktəbin 5-ci sinif şagirdiyəm. Ən sevdiyim sahə futboldur və bu sahənin digər sahələrdən fərqi odur ki, sağlamlıqdır. Məktəb həyatı bizə bilik və bacarıqlar qazandırır və məqsədimizə çatmaqda möhkəm təməl yaradır. Hobbim asudə vaxtlarında mahnı oxumaqdır. Əlavə marağım musiqi alətlərinədir. Ən böyük arzum futbolçu olmaqdır və futbol sahəsi üzrə çoxlu uğurlar qazanmaqdır və xarici ölkələrə gedib Azərbaycanı təmsil etməkdir. Məni izləyənlərə təşəkkürümü bildirirəm. Sevgimiz qarşılıqlıdır. Azərbaycan və Türkiyə iki dövlət bir millətdir və əbədi qardaşdırlar. Azərbaycan-Türkiyə qardaşlığı haqqında nə deyə bilərsiniz?